Portuqaliyanın paytaxtı Lissabonda azərbaycanlı turistin başına iş gəlib. Hadisə ilə bağlı görüntülər Telegram kanallarında paylaşılıb. Belə ki, həm yerlimiz restoranda ofisiantdan naşirəsi istəyib. Bunun üçün smartfonun səsli tərcümə funksiyasından istifadə edib. Proqram isə bu sözləri Portuqal dilində mənim qumbaram var kimi tərcümə edib. Azərbaycanlı bunu kağıza yazaraq ofisianta verib. Kağızda qumbara sözünü oxuyan ofisiant isə dərhal polisə zəng edib. Qısa müddət sonra hadisə yerinə gələn polislər antiterror əməliyyatı keçirərək onu zorakılıqla həbs edib polis şöbəsinə aparıblar. İlkin dindirilmədən sonra o azad edilib. Hadisə isə Portuqaliya mediasında gündəm olub.